İsrail İrana hücum etdi. İsrail hakerləri İranın yanacaq təchizatı sisteminə kibir hücum edib. Reaksiya TV xəbər verir ki, bu barədə İsrail ordusunun radiosu məlumat yayıb. Kibir hücum nəticəsində yanacaq doldurma məntəqələrində göstərilən xidmətlər dayandırılıb. İsrail ordusu bu kibir hücum İranın və onun regiondakı etibarlı qüvvələrinin təcavüzünə cavabdır. Xamneyi odla oynamağın bir hesabı var deyə bəyanat yayıb. İranın dövlət mediası paytaxt Tehranda bəzi yanacaq doldurma məntəqələrinin fəaliyyətini dayandırdığını açıqlayıb, lakin bunun səbəbi hələ aydın deyil.